Hərbi xidmətdən yeni təxris olunan şəxslərin məşğulluqlarının təmin edilməsi ilə bağlı tədbir keçirilib. 2016-2020-ci illərdə Naxçıvan Muxtar Respublikasında əhalinin məşğulluğunun artırılması üzrə dövlət proqramının icrasına uyğun olaraq hərbi xidmətdən tərxis olunmuş şəxslərin məşğulluqlarının təmin olunması və sosial müdafiəsinin gücləndirilməsi daim diqqət mərkəzində saxlanılır. Bununla əlaqədar olaraq Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və Naxçıvan Muxtar Respublikası Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin təşkilatçılığı ilə keçirilən tədbirdə hərbi xidmətdən yeni tərxis olunmuş gənclərin vakant iş yerlərinə göndərilməsi, müvafiq peşə və ixtisaslara yiyələnməsi üçün peşə hazırlığı kurslarına cəlb olunması, onların əmək bazarına inteqrasiyası və rəqabət qabiliyyətinin artırılması, sosial rifah halının yaxşılaşdırılması, haqqı ödənilən ictimai işlərə cəlb olunmaları və özünə məşğulluqlarının həyata keçirilməsi ilə bağlı məlumatlar verilib. Həmçinin tədbirdə məlumat güşəsi yaradılıb və hərbi xidmətdən yeni tərxis olunmuş gənclərin peşə və ixtisaslar haqqında məlumatlandırılması üçün materiallar və slaytlar nümayiş etdirilib. Gənclərin vakant iş yerlərinə, peşə hazırlığı kurslarına, haqqı ödənilən ictimai işlərə göndərilməsi məqsədilə onların qeydiyyatı aparılıb. Tədbirdə verilən suallara da aydınlıq gətirilib. Hərbi xidmətdən yeni tərxis olunan şəxslərin məşğulluqlarının təmin edilməsi ilə bağlı Şərur, Ordubad və Şahbuz rayonlarında da tədbir keçirilib. Qeyd edək ki, bu kimi tədbirlər Muxtar Respublikanın digər rayonlarında da təşkil olunacaq. Məşğulluqla bağlı tədbir keçirildi və bu tədbirdə vakant yerlərlə maraqlandıq və özümüzə uyğun sahə seçdik. Ərhan Novruzov, Mətin Abbaslı, Xəbərlər.